Gözəl bu, özün təqdim elə. Mən Əzola Sevgi Ramin qızı, Şəkil rayon Vəzəkət tam orta məktəbində oxuyuram. Şəkil rayon Vəzəkət tam orta məktəbin qabaq sinif və nümunəvi şagird olduğuna görə Çağdaş Təhsil redaksiyasının jurnalında həm şəklin var, həm məqaləm var. Uğurların bol olsun, nailiyyətin bol olsun. Buradan bizim vasitəmizlə öz müəllimələrinə, valideynlərinə nə təşəkkür eləmək istəyirsən? Bunlara oradan təşəkkür eləmək istəyirəm ki, onların mənə sənin yaxşı yetişkin şagird böyüməyinə, yaxşı oxumanı öyrətdiklərinə görə dərin minnətdarlığımızı bildiririk. Uğurların bol olsun, nailiyyətin bol olsun. Çox sağ ol, gözəl bala. Gün olsun, o gün olsun, gəvhərdə nəhlədi, instituta girən günün çəkəsi olsun. İnşallah, inşallah nənə. Uğurlar bol olsun, nailiyyətlər bol olsun, o gün olsun, prezidentə qayıtsın olsun. Çox sağ olun, biz Çağdaş Təhsil komandası olaraq gələ çəkiliş yaparız. Təbii ki. Sağ olun.